Graffiti adlı sənət növü bəlkə də çoxlarımıza tanışdır, bəlkə də tanış deyil. Amma biz bu adı bilərik, bilməyərəkdən də onun mahiyyəti ilə demək olar ki, şəhərimizin müxtəlif küçələrində üzləşə bilirik. Yəni, söhbət maraqlı spray art növündən də gedə bilər. Gənclərin marağı var bu sahəyə. Tutaq ki, divarlarda müəyyən rəsimlər çəkmək. Görürük. Sprey boyalarla, bəli. Hətta biz bunu görə bilirik, tutaq ki, müəyyən ərazilərdə, yadındadırsa biz hətta bağlanmışdıq da, canlı bağlanmışdıq da, Nərmanov ərazisində bir yer var. Bax, orada böyük binanın üzərində. Ümumiyyətlə, Yasamal ərazisində də mən görmüşəm. Bir neçə köhnə tikili binaların üstündə bu görüntülərin olmadı. Oradan da həm binaya gözəllik gətirir, həm də insanın diqqətini cəlb edir. Yəni, biri var ki, quru binaya baxasan, haradasa köhnə, tutaq ki, sovet tikililərində, sadəcə divarın fasadı, amma burada isə rəsimlə bu zənginləşdirilir. Nə ilə seçilir graffiti adlı bu sənət növü? Graffiti çoxlar tərəfindən müasir sənət növü adlandırılsa da, onun tarixi 100 illər əvvələ qədər gedib çıxır. Deyilənə görə, Pompeydəki divar yazılarda graffitidir. Elə ölkəmizdə gənclər arasında bu sənət növünə maraq hər il keçdikcə bir qədər də artır. Qəhrəmanımız Solmaz İbrahim Xəlilovu artıq 8 ildir ki, bu işlə məşğuldur. 2016-cı ildə məşğulam və hələ də davam edir. Həm qrafik, həm rəssamlıq, həm də interior dizayn sahəsi üzrə bir yerdə çalışıram və bu həm interior dizayn, həm də divar rəsmini bir yerdə vəhdə təşkil etdiyini düşündüyüm üçün bu sahəni seçmişəm. Daha zövqlü və gözəl işdir. Uşaqlıq arzum olub mənim. Uşaqlıq əlifələrində mən plastilindən heykəllər düzəldirdim. Uşaq olmama baxmayaraq heykəllər çox xırda detallı işləyirdim. Bu da hamı üçün maraqlı olurdu. Fərqli dizaynlarla göz oxşan graffiti sənətinin bir çox növü var. Bu gördüyünüz rəsm əsəri də məhz graffiti sənətinin geniş yayılmış növlərindən biri olan spray art nümunəsidir. Grafit rəssamı uğurlu rəsm yaratmaq üçün bütün alətlərdən istifadə etməlidir. Sprey boyalar graffitidə ən vacib və lazımlı vasitə sayılır. Bir rəsm çəkmək üçün o seçilən rəsmdən asılıdır, bir də şəklin sadəliyi və mürəkkəbliyindən asılıdır. Elə şəkil var 1 saat olur, elə şəkil var 3 saat, elə şəkil var 3-4 saatdan da daha çox 1 gün, 2 gün vaxt alır. O baxır seçilmiş rəsmə. Şəkil çəkəndə akrildir, fasad emulsiyasını istifadə edirəm. Bir də aeroburaş alətidir ki, hansı ki indi çox dəbli olan aerografiya istifadə olunur və kölgələr, rəsmdə kölgələri verməkdən ötəri, o daha üstündür bizim üçün. Müsahibim bildirir ki, son dövrlərdə bu sənətə olan maraq, tələbat daha da çoxalır. Həm restoran və kafelərdə, həm də binalarda graffitiyə rast gəlmək olar. Tərlan Mahmudova, Teli Səhər.